Ve dostlar keçirik əsas bugünkü mövzumuza. Mövzumuz Xanlar Vəliyevin Azərbaycan xalqını sındırma, alçaltma və çaqqallaşdırma siyasəti ilə bağlıdır. Sizə bəlkə də qəribə gələr ki, bu mövzuya bir saatdan azı deyək ki, bundan sonra vaxt ayırmağa dəyərmi? Bəli, dəyər dostlar, dəyər. Həm də necə dəyər? Mən bugünkü mövzunu Şamxal və Tural Qozayev qardaşlarının nümunəsi üzərində quracağam. Çünki istər Tural Qozayev olsun, istər Şamxal qardaş olsun, bunlar Azərbaycan vətəndaşlarıdır. Bunlar da bir ailənin övladlarıdır. Bildiyimə görə atası bizim müəllimdir, Məhəmməd kişi müəllimdir. Kəndlərində dəstək orta məktəbdə. İkisi də hərbiçi olublar. Sonra Şamxal uzaqlaşdırılıbdır ordudan, amma Tural işgəncələrə deyək ki, məruz qalsa da sonradan onu qardaş Şamxalın dediyinə görə Maiz Barxularov xilas eləyibdir və bərpa eləyibdir. Öz yanında aparıb işlədir, bu gün də xidmətdədir. Amma və lakin, belə baxımda boy, buxun, fiziki baxımdan sağlam bu iki qardaşın başına gətirilən müsibətlər Azərbaycan xalqı üçün bir dərs və nümunə olmalıdır. Görün nə baş verir. Tural Qozayev əzizən vətənlər, indi vaxt yoxdur. Mən onun o ifadəsini orada oxusam, saatlarla vaxt gedəcək. Tural Qozayev dəhşətli işgəncələrə məruz qalıb. Hamı ilə eyni qaydada. Yəni, necə ki, Vaqif Abdullayev və başqasına ya deyək ki, Məhərrəmova, Nemət Məhərrəmova işgəncələr verilib, şəhərlərə işgəncələr verilib, eyni işgəncələr də Turala verilibdir. Tural zabit olub. Turalı çağırıblar özünün verdiyi ifadəsinə görə başqa bir bəhanə ilə başında saxlayıblar, sonra başından sürüb aparıblar, soyundurublar, lüt başlayıblar incitməyə, işgəncə verməyə, suda boğmaq, toka vermək. Özünün də ifadəsində yazdığı kimi cinsiyyət orqanından da toka verəndən sonra onda müəyyən problemlər yaranıb. Allah canını sağ edəsin, Allah səbir versin. Amma sonradan baş verən hadisələr məni bir Azərbaycanlı kimi incidir və mən istəyirəm bu günləri sizdən bunun səbəbləri barədə danışam. Ki, nə baş verir? Başqaları ilə əvvəl istəyirəm bir sual verəm sizə. Belə interaktiv əlaqəmiz olsun sizdən danışaq, bir müzakirə ilə bir yerdə. Siz nə fikirləşirsiniz, dostlar? Tərtərdə baş verənlər artıq hamımızı bəllidir. Burada hərbi prokurorluğun rolu, müdafiə nazirinin rolu, hamımızı bəllidir artıq hamımıza. Siz nə fikirləşirsiniz? O prosesdə kimə qarşısa əlahiddə bir münasibət bəslənilə bilərdimi? Yəni, fərqli münasibət. Kiməsə, misal üçün, hərbi prokurorluq orada yaxşılıq eləyərdi və yaxud da Müdafiə Nazirliyindən hökumət əsasında yaxşılıq eləyərdi. Sizcə belə bir şey mümkün idi mi orada? Kiməsə, bir adama qarşı, ya bir neçə adama qarşı. Fərqli münasibət göstərilə bilərdimi ki, orada dərman işləyir artıq, proses başlayıbdır. Adamları kütləvi sürətlə çağırırlar, gətirirlər. Biri də olan arasında Tural Qozayev. Sizcə mümkündür mü belə bir şey ki, bir adama qarşı orada fərqli münasibət bəslənsin ya hərbi prokuror tərəfindən, ya müdafiə nazir tərəfindən, ya təhlükəsizlik orqanları tərəfindən? Xeyr, hamı yazır ki, xeyr. Mümkün deyil. Burada Fuad Güz yazır ki, onların dediğini deyəndə, yox dostlar, mən onu demirəm. Təbii ki, onların hətta dediyini desən də, elə hamıya münasibət eyni olur burada. Kim ki boynunu alıb, dövüb də boynunu alıb, olan dediğini deyib, çəkmə videoya təqdim eləyiblər. Hətta ya öldürüblər, ya da çəki veriblər Mehriban Əliyeva ilə ərə oturub tamaşa eləyib onlara və onları vətən xaini kimi həbs eləyiblər. Yəni, fərqli münasibət olmuyor. Və onlar da bilməz. Niyə? Çünki orada o gün mən sizə bir həkimin ifadəsini oxudum ha. O həkimin ifadəsindən başqa bizim efirdən canlı olaraq zərərçəkmişlər dəfələrlə bildiriblər ki,
Orada mesela Flancas belə dedi, onun özünü işkence gönderdiler. Mesela dediler ki, sen şüpheli danışırsan, ha, seni gönderelim işkenceye. Böyle şeyler olubdu. Ama Tural Qozayevin ifadesini oxuyanda bir xətt açıq adın görsənir. Bunu ya Tural Qozayev öz eləyibdi, ya bunu Qasım Məmmədovun müstəntiqləri eləyibdi. Nədir o? Tural Qozayev ifadəsində elə yazıb ki ifadəni, ki orada baş verən hadisələrdə yeganə təqsirkar Hikmət Həsənovdur. Hərbi prokurorluğun isə rolu yoxdur orada. Heç kəs ümumiyyətlə çalışıbdır ki, hərbi prokurorluq haqqında ifadə verməsin. Sizdə bu mümkündür mü? Orada hamı tuturlar. Mayan üçündən sonra bütün hamı, bütün proses olubdu Xanlar Vəliyev və Şəvad İmrəvun nəzarəti altında. Düzdür mü? Tural Qozayev de may ayın hardasa 6-sı ya 10-u saxlanılıbdır. Yəni bilavasitə hərbi prokurorluğun rəhbərliyi altında. Necə ola bilər ki, hərbi prokurorluq, o hərbi prokurorluğun müstəntiqləri hamıya işkence verirlər orada. Hamıya işkence verdirirlər. Bəzən də özləri şəxsən döyürlər, amma bir dənə Tural Qozayevə nəyə görəsə hörmət eləyirlər. Belə şey mümkündür mü? Yox. Bəs onda niyə? Niyə Tural Qozayev bugün ifadəsində Qasım Məmmədova verdiği ifadəsində məhz bu cür yanaşır. Hərbi prokurorluğu müdafiə eləməyə çalışır. Dostlar, bunun sirri 2019-cu ildədir. Deməli 2019-cu ildə bir çox adamlarından, bir çox deyəndə hətta bir 9, 10, 11, 12 nəfər də desəm belə biz bu işi ilk dəfə 2019-cu ildə avqust aylarında deyəsən, iyul avqust aylarında ki gündəmə gətirdik. Dərhal xanına gedib başa düşdülər ki bu mövzuya gedib Qurban Məmmədlinin əlinə çatıbsa, azər filmə çıxıbsa bunun axırı yaxşı olmayacaq. O vaxtlar 2019-cu ildə dostlar. 2019-cu ildə, ha, diqqət fikir verin. 2019-cu ildə birinci növbədə zərər çəkmişləri bizim efirdən kimlərinsə əli ilə kənarlaşdırdılar. Bir gün gəldi Valide xanım, yəqin ki bu barədə də ətrafı açıq hər şey danışacaq. Və bu adamları Tural Qozayev də başda olmağına çağırıb özlərinin müdafiəsi üçün çıxışlar etdirdilər. Yadıca gəlir də, mən o çıxışları sizə təqdim eləmişəm. Hamısını. Oturublar Yasamalda o bir veteranlar təşkilatının kimsə sədrinin otağında. O da bir-bir o yeganə Ələkbərov adlı əxlaqsız qadın ki var idi. Tutdur, həbs elətdiribdi Aslan İlham Aslan oğlunu. Həmin qadın da orada oturub danışıb. Eləcə də bəzi işkəncə görənləri çağırıb hərbi prokurorluğun binasında eyni otaqda eyni fonda danışdı, dindiriblər. Bu adamların da mən çıxışlarını sizə təqdim eləmişəm. Orada ən belə parlaq çıxış Tural Qozayevindir. Xatırlayırsınız mı çıxışı? Tural Qozayev çıxıb efirə, deyir ki, bəs eynən PKK dölü İqbal Ağazadənin dediyi kimi, eynən ki, bəs hərbi prokurorluğu olmasaydı, daha pis olacaqdı. Bizə hərbi prokurorluq xilas elədi. Şəxsən məni xilas elədi. Şəxsən mənə işgəncə verib. Belə bir hərbi prokurorluq. Sağ olsun da minnətdarım vəsair vəsair. Və həbs olunanların hamısını Tural Qozayev vətən xaini elan eləyir. Ki o tutulanların deyir bir günaha var ki ulaq tutublar deyir. Mənim bax günahım yoxdur. Mənə buraxdı xanlar ki. Hərbi prokurorluq. Və hərbi prokurorluğun və müstəntiqlərin şəninə xoş sözlər deyir. Eləcə də öz əskər və zabit dostlarını vətən xaini adlandırır, iddiam edir ki, o da düz tutulublar. Mən istəyirəm dostlar, bunun səbəbini siz özünüz, hər biriniz necə fikirləşirsiniz? Bunun səbəbini siz nədə görürsünüz ki,
işkəncə görən bir adam, alçaldılan, sındırılan, başına müsibət asılan bir adam, təsəvvür edin ki, bir kişi özü ifadə verib, yazıb ki, mənim cinsiyyət orqanımı tox verdilər, mənim kişilik qabiliyyətim zəifliyibdir. Bir kişinin ən vacib keyfiyyətini bunun əlindən almağa çalışıblar. Keyfiyyətə salmağa çalışıblar. Və bütün bunların hamısı Xanlar Vəliyevin hərbi prokuror kimi nəzarəti altında olan bir prosesdə baş verib. Rəsmi cinayətçi gedir. Sizcə bu adam nəyə görə onu müdafiə eləsin? Çox xoşuma müzikini yazsın. Bu da Rasim Murudov yazır ki, Tural Qozayev işgəncə məkanında lüt idi. Rasim Murudov yəqin o da orada olubdur. İşgəncə görənlərdən yəqin ki. Sizcə bunun səbəbi nə olur? Biz də rəcəymiş, alçaldıran bir kişi, Tural Qozayev də bir ailənin başçısıdır, bir qadının əridir, bir uşağın atasıdır, bir valideynin övladıdır, bir adamın qardaşıdır, əmsi oğludur, dayısı oğludur, bir tayfanın başçısıdır. Nəyə görə insan bu qədər alçaldıra, sındırıla, müsibətə düşürür və dura müdafiə eləyə ona işkəndə verdirəni? Niyə? Nəyin müqabilini dostlar? Burada Salim Əliyev yazır ki, kimsə şantaj eləyir. Rəşad bəy yazır, şantaj olar bəy. Zöhrəb şantaj olur. Nə ilə şantaj olur? Şantaj altında olur. Sizə nə ilə şantaj olur insan? Bunu öyle, ham olduğu kimi buna da işkəncə veriblər. Bunu indi nə ilə şantaj eləyə bilərlər ki, bu adam özünün alçaldırmasını, sındırmasın, zülmə məruz qalmasını bağışlasın, təkrarən sınsın, alçalsın, başlasın qəssabının xəncərindən axan qanı yalamağa. Niyə? Nəyə müqabilində? Burada Zöhrəb Səfəli yazır ki, zorlama ola bilər. O birisi İlham İslam Bağırlı yazır ki, hakimiyyətə inamsızlıq. Bəli, hakimiyyətə inamsızlıq, etibar yoxdur. Şantaj zorlanmaq başqa mümkün deyil. Xanlar Vəliyev, hamı yazır. Zöhrəb sayəsi yəqin Şamxal deşə bərpa olunmaq istəyir. Qozayevlə ailəri isə şantaj altındadırlar. Nə ilə şantaj? Qozayevlər nə ilə şantaj eləyirlər? Dostlar, mən bu günləri bu Qozayevlərin simasında millətimizi təhdid edən o böyük problemi isə təqdim eləmək istəyirəm. Mənim üçün Tural da, qardaşı Şamxal da qurbandırlar. Bu rejimin qurbanlarıdır. Bu rejimin qurbanlarıdır. O nə qədər dahi, nə bilim, mən İlham Əliyevin əskəriyəm, nə bilim, mən onun hakimiyyətini orada ölərəm, nə inərəm, nə desə də, Şamxal özü gözəl başa düşür, qardaşı. Gözəl başa düşürlər ki, onların valideynləri isə daha gözəl bilirlər ki, onlar hamısı ailəlikcə bu rejimin qurbanlarıdır, zərər çəkmişləridir. Əhlimən yazır ki, zorlama videosu var, yəqin ona görə. Yox, mən şəxsən bilmirəm ki, nə var, nə yox, nə ilə onlar şantaj edirlər. Bildiyim başqa bir şey var, dostu, ayıqışınaz kimi. İstəyirəm, bunu hamınız biləsiniz. Neçə ki, Xanlar Vəliyev vəzifədədir, belə hallar olacaq və təkrarlanacaq. Adamlar sındırılacaq, alçaldılacaq, çaqqallaşdırılacaqlar. Bunu biləsiniz. Eşləsiniz məni. Neçə ki, tərtəc cinayətini törədənlər, bu gündə at belindədirlər, söz sahibidirlər, vəzifədədirlər və kimlərisə təsir etmə imkanları var. Məhkəmələrə, dövlət orqanlarına, millətimizin sındırılması, alçaldılması və çaqqallaşdırılması prosesi davam edəcək. Mən istəyirəm ki, bunu hamınız biləsiniz, dostlar. Necə? Bunu necə eləyirlər? Çox sadə bir yolu var. Əgər xatırlayırsınızsə, mən indi rejissorumuzdan xahiş edəcəm, əgər əllərinin altında varsa o kadrla tapıb versinlər efirə. Şamxal Qozayev o vaxt çıxdı bizim efirə, qardaşının o çıxışına görə üzr istədi. Və onun səbəbini izah elədi ki, nəyə görə mənim qardaşım Tural Qozayev
o çıxış eləməyə məcbur olub. Yadda gəlir mi o? Mən buradan dostlardan xahiş edirəm. Bizim bəzi dostlarımız var, o materialları özlərində vaxtında saxlayırlar. Əgər əllərin altında varsa mənə təzə göndərsinlər. Bizim kanalda material o qədər çoxalıb ki, düz mən də bu günləri şəxsi işlərim çox oldu, tapa bilmədim o materialı. Yadda gəlir mi? Şamxal Qocayev çıxdı evrə, dedi ki, qardaşımı hərbi prokuror şantaj edir. Cinayət işi ilə. Yadda gəlir? Şamxal dedi, domuza qardaşı. Dedi ki, qardaşımı şantaj edir. Yox, şantaj videosu yox, Rüstəm Rüstəmov. Şantaj videosu yox. Dedi ki, qardaşımı şantaj edirlər cinayət işi ilə. Dedi, cinayət işi qaldırıblar. Xanlar Vəliyevin belə bir metodu var. Özü tək bu Turala qarşı eləmir, hamıya qarşı eləyir. Hamıya qarşı əlində kifayət qədər subutları var. Belən şantaj materialları. Cinayət işi qaldırır, atır arxivə. O sözdən çıxdım, dediyi eləmədim, tədəliyirlər, qoyul içəriyə. Bizim efirdən canlı olaraq Şamxal özü dedi ki, mənim qardaşımı cinayət işindən şantaj eləyirlər. Mən onda bir sual verdim ki, bəs onda bayaqdan təriflədiyin general Mayıs Barxudarov niyə qardaşını sənə müdafiə eləmir? Yada gəlirmi o bizim söhbətimiz? Nə dedi o cavabında, nə dedi? Bir də xahiş edin, yazın görüm, kimin adındadır Şamxalın cavabı? Dedi ki, o Mayıs Barxudarov niyə onu müdafiə elə bilmədi? Niyə müdafiə eləmir? Yadınızda da onun cavabı. Mən istəyirəm, biləm, görəm mənə bizim mazafiyyətim ailəsi üzvləri nə qədər diqqətli bizim apardığımız bu işlərə. Bilən var mı onun cavabı ya da düşdü mü? Hə, Yaşar İsmailov yazır ki, maaş özdə qorxur. Bəli, bəli, tamam, halal olsun. Alparslan İsmailov özdə qorxurdu. Bəli. Halal olsun sizə. Var olun. İki adamsınız. Şahid dedi ki, Şamxal dedi ki, əki, nə danışdın sən? Mayıs Barxudarov özü də ancaq qoruyur xanların əlində. Qorxur onunla. Yadı gəlirmi? Yəni, demək deyirəm ki, Şamxal Qocayev efirdən qardaşının həmin çıxışı məhz yeni bir cinayət işindən şantaj olunduğuna görə etdiyini deyib efirdən. Üzr istəyib ki, belə bir vəziyyətdir. Bağışlayın, o qardaşım şanta qorxub danışdı, onu eləyib, məcbur eləyiblər. İndi azdan vətənilər, görün nə proses baş verir. Mən dünən dedim, misal olaraq nümunə kimi də müqayisə elə bilərsiniz deyə, Tovuzda bir qadın da danışıb, Rəsmiyyə xanım, Yusif Məmmədovun anası. O qadındır, onun evinə 7 nəfər hücum eləyib. Mayıs Barxudarovun mavini, sonra Xanlar Vəliyevin hərbi prokurorluqdan kimlə nümayəndəsi gediblər. Rəsmiyyə xanımı məcbur eləyiblər ki, ya sən bu mətni oxuyacaqsan, ki, evində ha. Mən o vaxtdan dedim, bu günə qədər Tovuzdan bir dənə də rəki çıxmadı ki, məsələni qaldırsın, gəl, bir saxlayın, görüm axı, mənim oranımda bu qadının evinə gələn namussuz kimdir? Hələ bir dənə kişi bu sualı verməyib Tovuzda. Söhbəcək vəzifəli adamlardan. Tovuzda mən bilirəm ki, qiriyyətli namuslu olanlar var. Ola bilsəydilər vaxtında ki, bir Tovuzlu qadının evində belə əxlası gədələr hüzum edib, onların qulağını oraya it kimi kəsərdilər. Mən Tovuzları yaxşı tanıyıram. Amma vəzifəli şəxslərin borcudur, vəzifəsidir ki, vətəndaşı qoruya. Bir dənə kişi olan arasında yoxdur vəzifələrin arasında ki, çox otağa deyək ki, deyən görürüm, ay qurban Məmmətli, sən belə bir şey deyirsən, o rəsmiyə xanımaz müəllimə, kimə, kimdə girib onun evinə elə? Baxın, bir dənə reaksiya yoxdur. Yazıq qadın, o vaxt danışanda onun gözlərindəki əzabı siz görürdünüz də. Mən imkan olsa da bunu təkrar edib, bugün verəcəyəm sizə. O gözü ilə yalvarır, kömək istəyir. Mənə yardım edin, deyək təkəm. Oğlu ilə şantaj eləmişdilər qadını. Qadın öz mənə dediyinə görə, deməli, indi nə dərəcədə düzdür, doğrudur, yalandır deyə bilmərəm, gedib o zaman bütün o baş verənlərlə bağlı ifadəsini vermişdi. Ki, necə olubdu, onu şantaj eləyiblər, nə baş veribdi, kim gəlib onun evinə, nə tələb eləyiblər, oğlu ilə bağlı
belə deyək də, necə qorxudublar, hamısını danışıbdır. İfadəsi, özü deyir ki, ifadəmi vermişəm. Söhbət dostlar bu qadından gedir. Mən öncədən özümü təqdim eləmək istəyirəm. Mən Məmmədova Rəsmiyə Nizami qızı. Siz qadının üzündəki əzaba diqqətləmişi verin, xahiş edirəm. Hərbi anasıyam. Oğlum Yusif Məmmədov döyüş bölgəsində zabit işləyir. Mən internetdə Tərtər hadisələri ilə bağlı vətənə xəyanət etmiş hərbiçilərin, valideynlərin çıxışlarına qulaq astım. Cəmaata deyirlər ki, güya haqsızlıqlar olub, yalandan onların uşaqlarına şər böhtan atıblar, vətənə xəyanətlər kimi tutublar. Ancaq mən özüm də bu hadisənin şahidiyəm və bu şər böhtana görə bilirəm ki, heç bir haqsızlıq yerə olunmayıb. Həmin hadisələr vaxtı kimlərsə mənim oğlumu... Görürsünüz də baxır arası oxuyur, qoyub qabağını oxuyur. Azərbaycanda bir nəfər də olsun ana, qadın tapa bilməzsən ki, dursun özü öz belə başına, öz təşəbbüsü ilə biri-bir çıxış edəsin kimlərin safında ki, onlar vətən xainidirlər, prokurorluğu yaxşıdır, nəminə. Bir nəfər tapa bilməzsən. Onda bu qadın niyə danışır? Bugünə qədər bu hadisələrə qiymət verilməyib dostlar. Burada söhbət zərər çəkmişin şahidi hədə qorxu ilə ələ almadan gedir. Qasım Məmmədov, Kamran Əliyev, sən əyə doğrudan da prokurorsansa, özdə prokurorun başsansa, sən gərək çoxdan bu məsələrə hüquqi qiymət verərdin. Bu qadın zərər çəkmişdi. Yusuf Məmmədovun anasıdır. Adam rəsmən ələ alınır dostlar. Zor tədbiq etməklə, hədə qorxu ilə baxın. Şər böhtan atmışdı. Onu vətənə xəyanətkar kimi qələbə vermişdilər. Lakin dövlətimiz, xüsusən də ordumuz və hərbi prokuror çox sağ olsunlar ki, bu məsələdə düzgün qərar qəbul edib. Mənim oğlum haqqında deyilənlərin... Fikir verirsiniz, prokurorluğa təşəkkür edir. Hərbi prokurorluğa. Hərbi prokurorluq bunun oğlunun başı it oynasıb. İt oyunu. Zülüm veriblər Yusuf Məmmədova. Ana, oğluna işgəncə verən oruqana minnətdarlıq eləyir. Böhtan olduğunu ortaya çıxartdılar. Mənim oğlumu tutmadılar. Əgər bu işlər bir kampaniya xarakteri daşısaydı, bu böhtana görə mənim də oğlumu tutardılar. Deyirlər ki, haqsızlıq heç kimi tutmurlar. Günahsız adam tutulmur. Bütün bunlar xalqımız... Fikir verisi də müəllimdir. Bu müəllimədir. Müəllimlər, müəllimin peşəsi danışmaqdır. Adam danışa bilmir. Baxır ora, oxudurlar. Bizim millətimizin ziyanlıq etmək istəyən şər qüvvələrin pis oyunlarıdır ki, cəmatın həqiqəti, yəni işin əslini bilməməsindən çaxnaşma yaradıb, öz istəklərini həyata keçirmək istəyirlər. Mən isə hesab edirəm ki, xalqımız və dövlətimiz bu mənfur şər qüvvələrin oyunlarını həyata keçirməsinə heç vaxt imkan verməyəcəkdir. Onlar bu istəklərinə nail ola bilməyəcəklər. Siz qadının üzündəki əzabı duya bilirsinizmi? O anda diqqətən bir şey verin. Hissedirsiniz onu. Qadın yalvarır isə ki, ay kişilər mənə kömək eləyin. Ay kişilər mənə kömək eləyin, mənim iradəmi zorluyurlar. Mən istəmədiyim şeyləri deməyə zorluyurlar. Fikir verin. Oğlum da bugün döyüş bölgəsində hal-hazırda öz xidmətini davam etdirir, işləyir. Və bununla mən bir ana kimi qürur duyuram. Və bütün Azərbaycan xalqımı dövlətimizin və millətimizin yanında olmağa çağırıram. Eşitiz də dostlar. Deməli, rəsmi xanımı hərbi prokurorluğun və müdafiə nazirliyinin əməkdaşları gedib hücum edib evinə, şantaj edib qorxudublar, bu şey danışdırıblar ona. Bu şey niyə baş verir? Necə mümkün olur? Bu adam sındırılır. Bir baxın, bu qadın sındırılıb və alçaldılıb. Bu rəsmi xanım müəllimədir. Bunun dərs dediyi uşaqla bunu necə hörmət elə bilərlər? Bu qadın necə girib sinifə? Anlaşıq uşaqlara ləyəqətdən, şərəfdən, qeyrətdən, vətənpərvəlikdən, dürüstlükdən, prinsipallıqdan, təmizlikdən danışa bilər. Haqqı varmı? Yox, sındırılıb atı qadın. Qadın sındırılıb və alçaldılıb. Tək bu yox. Hələ bu qadındır, bu övladına görə bunu eləyir. Bəs başqaları, o... Axı, danışan təhbi deyil. Orada
Vaktiyle Ramin İsayif de dindirilmişti. Sonra çıktı bizim efire sözün dedi. Orada mesela bir neyse adam da bu kaydada dostlar. Bakın ben size bunları göstereyim niye? Bunları Azerbaycan halkı bilmelidir. Bunun sebebini bilmelidir millet ki bu şeyler nece baş verir axı? Bu adamlar niye sındırılırlar? Bakın. Ben Guliyev Zulfugar Sarıoğlu. 2017 yılın aprel ayının axırı may ayında Tərtər rayonu ərazisində baş vermiş hadisə ilə bağlı sosial şəbəkələrdə bir grup valideynlərin çıxışları ilə bağlı internet yazılarına qulaq astım və internet səhifələrində sosial şəbəkədə çıxış etməyə özümə borc bildim. Həmin vaxtı vətənə xəyanətdə şübhələndirilən bir grup şəxslər kütlə şəklində istintaqa cəlb olundular, soruğa cəlb olundular və mən də həmin vaxtı soruğa cəlb olundum və işgəncələrə məruz qaldım. Həmin vaxtı Respublika Hərbi Prokurorluğunun rəhbər heyəti tərəfindən istintaq qrupu yaradıldı. Başda Şəfaət müəllim olmaq şərti ilə hadisələrə, işgəncələrə məruz qalanların qarşısını aldılar və istintaqın aparılmasını öz üzərinə götürdülər. Fikir verin ha dostlar. Artık size şey bellidir. Orada hərbi prokuror olan nədir kim? Kim hamınız bilirsiniz deyə bu çıxışlara indi tamam başka bir gözden bakın. Ki bu adam niye böyle yalan danışsın? Bu adamın başlığı toplumu zorlayıblar. Video çekiblər. Bu efirde bığlı oğlan var ha. Bunu zorlayıblar. Resmen bundan cinsel alaqa doğrublar. Özü başkalarının gözü qabağında. Çekiblər bunu videoya. Bunu alçaldıblar. Adam çıkıp indi onu zorlayanı tərifləyir, müdafiə edir. Niye? Neyle bağlı bu? Bu ne zor olabilir? Bir Azerbaycan kişisi onun başına musibet atan adamları müdafiə edersin. Ne zor olabilir bu? Ben fəxr edirəm ki, bugün için Azerbaycan ordusunda, Azerbaycan'da, Azerbaycan'ın kanunları öz qüvvəsini koruyur, saxlayır. Azerbaycan dövləti kanunlara əməl olunmasına şərait yaradıbdır. Qanunlarımız Allah'a çok şükür ki, bugünlerim Respublikanın her bir nöqtəsində yüksek səviyyədə korunur. Fikir bu adım ne danışmasın? Bunun peyserine bir bakın. Koysan reisin üstüne Qatar aşıracak mütləq. Qatar yoldan çıxacak. Ama görürsən Xanlar Vəliyev bu adamları neyle belə sındırıp alçaldır? Saxlanılır, əməl olunur. Biz de o qanunların keşiğinde dururuq. Vətənin keşiğindeyik. Ben fəxr edirəm Respublika Hərbi Prokurorluğunun bir grup İstintaq İdarəsinin bir grup əməkdaşlarıyla, Müdafiə Nazirliyinin rəhbər heyətiyle, Ali Baş Komandanımızdan çox razıyıq. Bizim valideynlərimiz de, dostlarımız, qohum-əqrabalarımız ki, həqiqətən də belə bir hadisənin doğru olub-olmamasını, kimin günahkar, kimin günahsız olmalarını sübuta getirdiler. Kim ki vətənə xəyanətdə günahlandırılırdı, məsuliyyətə cəlb olundu, Azərbaycan qanunlarının qüvvəsində olan qanunların hesabına kim günahlı, kim günahsız olması öz həllini tapdı. Allah'a çox şükür. Xeyli qrup, böyük bir kütlə bu günlərim alnı açıq vətənə sevinclə qulluq eləyir, hörmətlə qulluq eləyir. Her gün vətənin qulluğunda hazırlıq biz, Ali Baş Komandanımızın tapşırıqlarını yerinə yetirməyə hər dəqiqə, hər saniyə gücümüz çatır. Biz bir an gözümüzü qırpmadan xidmət etməyə hazırıq. Vətənin keşiyində durmağa bugün də hazırıq. Dünən Özür istedim, mikrofon bağlıydı. Deməli, adam açıq şəkildə müdafiə edir cinayətkarları və ona işgəncə verənləri, hərbi prokurorluğu. Eləcə də içəridə olan o zaman artıq bəraət almış qardaşları da cinayətkar eləyir ki, onu düz tuturlar. Onlar xaindirlər. İndi mənim üçün maraqlıdır ki, içəridən çıxan bu bəraət alan adamlar bu kadrları görəndə, bu adamları görəndə nə hiss getirirlər. Və bunlara tüpürmürlər ki, namusunuz, ləyaqətiniz olsun. Əslində kişisə,
Siz de kişisiniz ki, bizi çağırıp hapse ediblər. Sen bizim dalımızda danışırdı. Seni zorlayan, sen zorlayan sen niye müdafiye edersen? Çok maraqlıdır. Ya bir başka bir bağlı. Evvela hamınızı salamlayıram. Mən İbrahim Öğrenciz Süfayoğlu. Tərtər rayonunda anadan olmuşam. Tərtərdə en salih hərbi hissədə hərbi qulluqçu kimi xidmət edib ehtiyata buraxılmışam. Mən bu videonu çəkməkdə məqsədim. Son vaxtlar sosial şəbəkədə, internetdə bəzi yayımlanan vətən xainlərinin, valideynlərinin, qohumlarının, əqrabalarının çıxıb dövlətin, dövlətçiliyin əleyhinə danışması. Ona görə mən bu videonu çəkirəm. Yəni ki, belə deyək də, bugünkü gün vətən xainləri tutulub, həbs olunub. Mən də onların içində həbs olunmuşdum. Həbs olunmanın da səbəbi aydın məsələdir ki, vətən xainlərinin onların ucbatından mən də həbs olunmuşdum. İşinizsiniz? Adam görün nə qədər alçaq, murdar xislətı var ki, adamlara böhtan atır. Deyir, onlara görə də mən də həbs olunmuşdum. Onlar vətən xain idilər. Mən də onlara həbs eləmişdilər. Və bunun özünü zorlayıblar, video çəkilib, bu efirdə gözü adam var, bu zorlanıb, video çəkilibdir. O videonu da şantaj edirlər. Adam çox danışır. Fikir verin diqqətinə görə nə danışır? Həbsi olunan müddətdə, Tərtər rayonunda bizim öz hərbi qulluqçularımız, bizim öz hərbi qulluqçularımız bizə verdiyi əzaba, işgəncəyə dözməyərək, aydın məsələdir ki, mən də bəzi şeyləri etiraf eləmişdim. Ona görə də... Bəzi şeylər nə etiraf? Yəni ki, bu etiraf eləyibdir ki, onu dəfələrlə ermənilər zorlayıblar. Gedib ermənilərə seksual xidmət göstərdi. Adamın özünün etirafı var. Dəfələrlə özdə. Prokurorluq tərəfindən mənim haqqımda cinayət işi açıldı. Mən həbs olunum. Həbs olunandan sonra bizim prokurorluq orqanları bu işə qarışandan sonra... Danışdığın qanırı bu. Başa düşürüz nə deyir bu adam? Adamı kim həbs eləyir? Prokurorluq. Sonra deyir ki, prokurorluq işə qatışandan sonra... Sənə prokuror sunmuşdur da, hər o prokurorluq. Bədvaxt oğlu, siz nə danışırsınız? Bu adamı tutan hərbi prokurorluq təhsən vətənlər. Və bu hərbi prokuror mənə ifadə verməyib. Hərbi prokuror ifadə veribdir ki, məni zorlayıblar, mən xainəm, mədə xainiyəm, filan kəsdə mənə papı satıb, mən beləmişəm. Bu adam özü ifadə verib müstəntiqə hərbi prokurorluğa. Çıxıb indi tərifləyir hərbi prokurorluq. Bu işlər bir balaca öz yoluna belə deyək də düşdü. Nəyə görə düşdü? Ona görə ki, həbs olundu ki, bunlar hamısı tam obyektiv araşdırılsın. Mən də onların içindəydim, mən də həbs olunmuşdum. Mən də günahlandırılırdım. Gəldi günahların, müstəntiflərin, prokurorların hamısı gəldi, mənlə görüşdülər, söhbətlər elədilər və bu qənaətə gəldilər ki, mənim heç bir cinayət əməli törətməmişəm. Törətməmişəm, ona görə də mən cinayət işimə xitam verildi. Bugünkü gün mən oturmuşam evimin altında, ailəmin uşağımın içində. Yenə deyirəm, bir daha çatdırıram ki, bu vətən xainləri olanların valideynləri bəzi neqativ hallara yol verirlər. Dövlətin, dövlətçiliyin əleyhinə bəzi çox neqativ hallara yol verirlər, çox çıxışlar edirlər. Dövlətin, dövlətçiliyin əleyhinə. Mən onlara çatdırıram ki, bu dövlətdə, bu dövlətin hər prokurorluğu var. Bu, hərbi iş olduğuna görə hərbi prokurorluğunu araşdırır. Bir sözlə, bu adam da hərbi prokurorluğu müdafiə edir. Əvvəl əcəli salamlayıram. Mən Rəcəbli Mərhəmət Məhəmmədoğlu, 1991-ci ildə Səlyan rayon Maraşlı kəndində anadan olmuşam. Bu son zamanlar internetdə, sosial şəbəkələrdə, Tərtər rayon ərazisində xidmətdə olmuş hərbi qulluqların valideynlərinin çıxlarını görürəm, izləyirəm. Və mən onlara baxıb, çıxışlara baxıb deyilən sözlərin düzgün olmadığını görürəm. Ona görə layiq qeyd qala bilmədim. Onun nəsəsi, prokuroru. Nəsə, bu da danışır. Atıqdayım, ailəmin yanındayım. İstəməzdim ki, kimsə həbs Bir sözlə hamısı, bunlar işləndə görənlər də əzəm vətənlər, bundan sonra bir ramal da var. Görən boydan o da eyni şey danışır hamısı. Hətta məni o vaxtı iddiam edirlər ki, mən yalan danışıram, böhtən atıram, nə edirəm. Bugünkü mövzumuz nədir? Mən sənin diqqəsi nəyə çatdı yönətmək istəyirəm? Və xüsusilə də buradan İlham Əliyevə müraciət edirəm. Bugünkü söhbətimiz İlham Əliyev üçündür. Dövlət belə idarə olunmamalıdır. Bu adamları təkrar olaraq sındıran bir mexanizm var. O mexanizm bugün də işləyir dostlar. O mexanizm bugün qüvvədədir. Bunlar 2019-cu ildə olub hadisələr, düzdürmü?
Bu çıxışlar olub 2019-cu ildə. Sonra biz bunları verdiyə birə ifşa olundular, cinayət işi qaldırıldı. Artıq cəmaat görür ki, hansı proses gedir. Daha Xanlar Vəliyev bu tip müdafiə vasitəsində istifadə eləmir. Lakin başqa bir hadisə baş verdi bu yaxınlarda. Tural Qocayev 2019-cu ildə sındırılmışdı, alçaldılmışdı. Tural Qocayev və qardaşı Şamxalı onların ailəsini üçüncü dəfə də sındırıb alçaltdılar. Necə? Deməli, bir iki ay bundan qabaq Tural Qocayev israrla dedi ki, mən yeni məlumatlarım var. Şamxal Qocayev üzr istəyirəm. Mənim yeni məlumatlarım var, mən bunu xalqa çatdırmalıyam. Deyəcəyəm, mən indi bilmişəm, nə eləmişəm. Mən dedim ki, bizdə imkan yoxdur, başqa bir kanalda get, bu, danış. Danışdıq, başqa kanalla söhbət elədi. Ora çıxmadı. Bir qədər keçdi, yox, mən sizlə danışmaq istəyirəm. Dedim, buyurun, qrafikimizə baxdım, boş bir gün müəyyənləşdirdik. Şamxal Qocayev əsən vətənilər məndən xahiş elədi ki, qardaşı ilə bir söhbəti var, mən onu verim efirə. İstəyirəm, indi vaxtı gəlib, onu verəm efirə. Baxın, görün, bu adamları üçüncü dəfə necə sındırırlar və bu adamlar üçüncü dəfə necə yenidən bir də hərbi prokurorluğa xidmət göstərməyə çalışırlar. Bu dəhşətli bir şeydir. İki dənə cavan adam, Qocayevlər, Şamxal və Tural, ikisi də ki, biri bugün də xidmətdədir. Bu tip adamlara əsən vətənilər məhsul vəzifə tapışma olmaz. Belə adamlara, belə xarakterli insanlara ciddi iş tapışma olmaz qətiyyən. Hər an satar, hər an sındırlar. Bir baxın, görün, indi nə fikirləşir. Deməli, uydurublar. O vaxtı hamımızın gözü qabağında Şamxal çıxdı efirə, dedi, mən soruşdum, məxamız dediz. Dedi ki, mənim qardaşımı cinayət işindən şantaj edir hərbi prokurorluq. Hətta müayət bərxudara qorxur ondan, ona görə qoruya bilmir, düzdürmü? İndi yeni bir şey deməli tabıqla. Bu dəfə hərbi prokurorluq görünür ki, çağırıb deyiblər ki, gedib belə bir senari uydurun. Ki, güya Ülvi Əhmədov, baxın, siz görün, şeytan ağlı gəlməz ya belə bir şey. Deyir, Ülvi Əhmədov gəlib turara deyir ki, bəs biz istəyirik xilas eləyə içəyədə olanları, vətən xainlərini oradan buraxdıraq, kimlərə ki, o böyükdən atmışıq vətən xaini kimi. Amma bir problem var. Nə problem? Zərər çəkmişlərin valideynləri deyirlər ki, biz işkəncə vermişik onlara. Sən çıx dedən ki, biz işkəncə verməmişik, bizi təriflə. Ki, biz onları içəyədən buraxdıra bilək. Bu senaridə iki qardaş uydururlar. Məhəmməd kişinin oğlanları, deyəsən, dədələrin müəllimdir. Mən bilmirəm, bunları necə təybə veriblər. Bunlar ümumiyyətlə, ailə tərbiyyəsi görüb yoxsa yox, gəlin ödillərindən dinləyək. Bir dəqiqə, gəlməli, o vaxt bizim efirdə olan, bir də qulaq asın bana. Bu olmaz. Bu Tural qardaşımızın, eləcə başqa bizim o əskir və zabitlərin ki, danışırlar. Onların çıxışları, bilirsiniz, şəxsən mənim özümün vətəndaşımın neyin, mən hüquqşunasam, neyin incidir? Yaxşı başa düşmədim. Əgər sən hər hansı bir bəhanə ilə yalan danışırsansa, haqqı müdafiə edirsənsə, bu boyda insan öldürülübdür. Sən durub hərbi prokuror tərifləyirsən. Sənin özünü, Tural bəy, hərbi prokuror şantaj edir ki, bax, sənə bu, nədir, bu motora görə yerə iş qaldırırıb. Nə baş verdi bizim ekranda? Çox təəssüf, video işləmədi. Gəlin, belə eləyək, dostlar. Aha. Asım bir dəqiqə, xarş edəm. Bunu mən hamilə dərs olsun deyə deyirəm. Niyə sən gedib o inandığın, ümid elədiyin, Barxudarov kimi generala demirsən ki, cənəb general, məni xilas elə bu alçağın əlindən. Deyin prezidentə, bu hərbi prokuror məni bura yıxıbdır. Niyə demirlər? Niyə anlamadın? Siz deyirsiniz Barxudarov, Allah kömək olsun hamısını. Elə Barxudarov yazıq da özünü onlardan özünü zulümdən qoruyur. Məncə düz deyil, niyə? Bax, buradan indi Tural bəy yəqin ki, söhbət. Eşdinizdə, dostlar, deməli, bu verilişdə
Ayın 25 May 2021-ci il. Özdə qeyd edin, baxa bilərsiniz. 15-ci dəqiqədən sonra danışır. 25 May 2021-ci ildə. Çıxıb evrə Şamxal deyir ki, mənim qardaşımı nəsə motor satmaq, nə bilim, almaq adına şantaj eləyirlər. Ona görə o şey danışır. Düzdür mü? İndi yeni bir versiya uydurublar iki qardaş. Üçüncü dəfə bunları sındırırlar, alçaldırlar. Gəlin görə bu dəfə nə versiya düşünüblər. Yuruna deyirəm sizə. Bu çıxış söhbəti, Ülvi sizi nə adına çağırdı? Hə, bizi çağırdılar. Mən 181-də idim. Çağı komandir çağırdı ki, bəs 3 günlük. Bu səsi mənə Şamxal özü atıb 2 ayından qabaq. Ki, bəs mən çoxdan bir danışmışam qardaşımla. O çıxışın səbəbi ilə bağlı, baxın. Bunu verin efirə xalq eşitsin ki, mənim qardaşım necə qeyrətli oğlandı, baxın. Məzuniyyət. Yox, dedi, sən filan kəs çağırır, zəng elədim. Dedi ki, bəs təcili gəl, komandira demişəm, Ülvi Əhmədov çağırır. Həşə, gəldik prokurorluğa, Ülvi Əhmədov, orada Vətən Məmmədov da oradaydı, Ümmət Məmmədov da oradaydı. Qayıtdı ki, bəs bizi sıxırlar belə ilə, mən də qayıtdım ki, sizi niyə sıxırlar ki, siz bizə kömək eləmişsiniz. Kim kömək eləmiş sizə? Prokurorluğun işçiləri. Sürentiklər, hə, bizə kömək elədi, yəni qoymadılar orada. Siz təsəvv edirsiniz də, adamın başından müsibət açıblar prokurorluq. Adam görün nə danışır. Bizi öldürməyə. Biri de Emin Vəliyev. Onların gözün qabağı, Emin Vəliyev, bəli. Mən bugün sağamsa Emin Vəliyevin sayəsində sağam. Aydın. Yəni onların gözün qabağında bizə işgəncə verirdilər. Nə prosesi idi, kimin nə tapşırığı idi, nə haqqı idisa bilmirəm. Var idi, prokurorlar da görürlər ki, biz orada işgəncə verirlər. Yəni hansı vəziyyətdə biz, nə vəziyyətdə onların qabağına izahat verirlər. Fikir verin, yalanı uydurublar, amma başa düşmürlər ki, yalanı sən təkrarlaya bilməzsən, yalanı düz kimi sırıya bilməzsən. Özü burada etiraf edir ki, prokurorluğun gözünün qabağında bu işgəncələri verirdilər. Eşidirsiniz? Xahiş edirəm, diqqətlə bir də baxın. Kim kömək eləmiş sizə? Prokurorluğun işçiləri. Sürentiklər, hə, bizə kömək elədilər. Yəni, qoymadılar orada bizi öldürməyə. Biri de Emin Vəliyev. İndi onların gözün qabağı, Emin Vəliyev, bəli. Mən bugün sağamsa Emin Vəliyevin sayəsində sağam. Aydın. Yəni onların gözün qabağında bizə işgəncə verirdilər. Nə prosesi idi, kimin nə tapşırığı idi, nə haqqı idisa bilmirəm. Var idi, prokurorun işçiləri də görürlər ki, biz orada işgəncə verirlər. Yəni hansı... Eşlisi də prokurorun işçiləri görürlər ki, bizə işgəncə verirlər. Sən prokurorluğun nəzarətindəsən, nə sənə altındasın, sənə kim onur hazırlığı olmadan işgəncə verə bilər? Siz, bu nə, bu? Bunları necə olub, nə ilə alçaldırlar? Nə ilə sındırırlar? Bunun cavabı tapılmaz. Vəziyyətdə biz nə vəziyyətdə onların qabağına izahat verməyə çıxırıq. Nəsə bizi çağırdı ki, bəs cəmiyyət bu içəridə həbsdə olanların valideynləri bizi sıxırlar. Mən də qayıtdım ki, mən demirəm belə, amma düz eləyirlər. Çünki Zeydullayev Sultanı mən tanıyıram, mənim zabitim olub. İnanmıram. Bölük komandir idi o? Mənim vaxtımda tam komandir idi, sonra bölük komandir olub, özlərinin nümunəvi zabitlərdən biri idi həqiqətən. O tutulanda bölük komandir idi. Tutulanda bəli, bölük komandir idi, Tabura qərəgəh rəisi getməli idi. İşgəncə cəlb olunan vaxtı. Dedim, bəli, mən Zeydullayev Sultanı tanıyıram və inanmıram ki, o uşaq Erməniyə işləmiş olsun, hansısa bir xəyan. Diqqətlə bir fikir verin, yeni bir versiya uydurublar iki qardaş. Güya Sultan Zeydullayevi bu yaxşı tanıyır. Onu xilas eləmək üçün o çıxış eləyib. Ay, ay, ay. Mənət eləmiş olsun. Qayıtdı ki, biz də onlara kömək eləmək istəyirik, bunu Ülvi Əhməd dedi. Biz onlara kömək eləmək istəyirik. Sadəcə bizi sıxırlar ki, sizə valideynlər hamısı deyir ki, bu tərtər işgəncəsi olanlar, prokurorun işçiləri bizim uşaqlarımıza işgəncə verirlər. Biz də bu faktı sübut eləməliyik ki, yəni biz heç kimə işgəncə verməmişik. Dedim, yaxşı, biz bu faktı... Siz nə başa düşdünüz? Deyə Ülvi Əhmədov. Bilirsiniz, tabi kimdir Ülvi Əhmədov? Ülvi Əhmədov Məhsəti xanımın gecə evinə gəlib, bir saat 4-də, 4-5 nəfərlə. Onu ələ salan, aldadan, onun gül balasını aparıb, vəhşi zədə işgəncə verən, alçad namusun biridir. Ülvi Əhmədov bu adamın qohumudur. Kəkətsiz bilmirəm. Deyir, Ülvi Əhmədov gəlib nə dedi ki, biz içərdə yatanları xilas eləmək istəyirik. Baxın, ha. Güya bu, indi bərat alanlar var. Bunlar 2019-cu ildə hərbi prokurorluq xilas eləmək istəyirmiş. Amma bacarmamışlar, çünki zərər çəkmişlər, onlara deyir ki, siz işgəncə veribsiniz. Bunun nə əlaqəsi var? Bu
Başa düşmədim. Sən böhtən atmışsan, sən saxta ittiham vermişsən Ülvi Əhmədov. Hərbi prokuror düzü qoşmamısı eləyibdi. Siz indi kişimə belə kələk gəlirsiniz. Bu nə əxlaqdır, bu nə tərbiyəsizdir deyib elə. Bu iki qardaşın valideynləri nə fikirləşirlər? Çağırıb onlara deyim ki, bala, bir qələt eləmişsiniz, o vaxtı başda bir oyun gəlibdi. Də bir dəfə bu səhv eləmişsən, sən ikinci dəfə niyə bu səhv eləyirsən? Şabaxa Qocayev, sən məni söyməyə vəzinə, gel valideynlərini söv ki, öz ananın get dilin kət dibindən ki, sənə düzgün tərbiyə verməyibdi. Get atanı söv ki, sənə kişi kimi tərbiyə verməyib. Səni qandırmayıbdı ki, qardaşınla bir yerdə adamın ləyaqəti olar. Adam səhv edə bilər. Səhv edən adam üz istəyib, səhvini etiraf edər. Kişi ona işgəncə verəni dəstəkləməz, tərifləməz. Kişi intiqamını alır, ora işgəncə verənlər. Bədbaxt oğlu, mən sənin ləyaqətini qoruyuram, mən sənin hüquqlarını qoruyuram. Sən məni söyüb ya təhqir eləməklə, ona bura xox gəlməklə nə nər ola bilərsən? Yaltaqlanmaqla bir başa düşünsün, uzağa getmək olmaz. Mənə bugün səhər atmışlar, Şamxalın iki bundan qabaq bir müraciəti var, işə bərpa ilə alsan demə. Adam işləmək istəyir, ged işlə. Amma işləmək üçün, işə bərpa olmaq üçün belə alçaq hərəkət eləmək yaxşı deyil ki. Sizə zülüm verən adamı, sizi sındırıb alçaldan adamı niyə müdafiə edirsiniz? Baxın, görün nə uydurub. Deyək ki, siz bizə işgəncə verməmişsiniz. Yəni, həqiqətən də prokuror sizə bizə işgəncə verməyiblər. Bəlkə də kiməsə işgəncə verirlər, şəxsən mənə işgəncə verməyiblər. Dedi ki, siz bizə belə kömək eləyin, biz də kömək eləyə içərdəkiləri çıxardıq. Eşidirsiniz? Deyək, siz bizə belə kömək eləyin, deyin ki, biz işgəncə verməmişik. Biz də onları çıxardıq içərdən. Siz nə başa düşdünüz? 2019-da olub, bax bu söhbət. Ülvi Əhmədov deyib ki, siz bizə kömək eləyin. Biz də kömək eləyə içərdəkiləri çıxardıq. Mən də sırf içərdə olan yoldaşlar da, çünki mən özüm orada olmuşam deyən heç nəyə inanmıram. Çünki belə bir fakt yoxdur. Olmayıb. Mən bilirəm, Allahım bilir ki, belə bir fakt olmayıb. Mən də kömək Zeydullayev Sultanın xəyanət. Adama soruşarlar ki, sən bilirsən ki, belə bir fakt olmayıb. Yəni deməkdir ki, xəyanət olmayıb. Və sonunda bu boyda insanın evini yıxan, onlara 20 il ömürlü həbs verdirən hərbi prokurorluğu nə yaxşı müdafiə edirsiniz belə? Sizdə bir məntiq varmı? Sizdə bir düşüncə varmı? Əsəm Ətənlə, bu Tural Qocayev Azərbaycan ordusunda bir vəzifə daşıyır. Belə adama sizcə biz övladlarımızı tapışa bilərikmi? Belə adama ciddi bir iş tapışmaq olarmı? Belə adamı zabit rütbəsində qulluq elə bilərmi? Belə adamı, bu adam məsuliyyəsiz adamdır, bundan sıxırlar da deyəsin. Belə çıxı insafa düşdü erməni əsirliyinə. Xanlar Vəliyevin əlində olan o şantaj materiəl nədirsə, onu versə ermənilərə, bu adam ermənilərə işləyəcək. Erməni nə dedir baş üstə? Bu kişiliyən bir ayrı sana şey deyil ki. Xətirinə, orada içərdə olan yoldaşların xətirinə biz belə bir ifadəni verməyə razılıq verdik ki, bəli. Yəni, bizə işgəncə verilib, amma onu prokurorluğun orqanları, prokurorluğun müstəntiqləri verməyib. İşinizdə məntiqədə, təzə bir versiya baxına, iki qardaş düzəldiblər bunu ki, deyib, o vaxt deyirdi ki, qardaşımın cinayət işinə şantaj edir xanlar. İndi deyir ki, içərdəkləri xilas etmək üçün biz belə çıxış eləməyə söz verdik. Bu çıxışda, yəni efirə getməyə də heç bizim razılığımız oldu, olmadı, verilibdir. Yəni, məsəl üçün, şəxsən mənim razılığım olmadan mənim çıxışım efirə verilibdir. Bu barədə də mən dəfələrim... Amma onu sırf sizə Ülvi Gil dedi ki... Hə, dedilər ki, biz içərdəkilərə kömək eləyəcəyik, içərdəkilər çıxacaq. Sadəcə olaraq cəmiyyət bilməlidir ki, biz sizə işgəncə vermemişik. Aydın. Biz də içərdə olan uşaqlara hansısa bir xırda bir kömək eləmək məqsədindən bu çıxış elədik. Yəni, o tək orada mən eləməmişəm, o 8-9 nəfər adam hamısı eləyib, hamısı da o faktı təsdiqləyə bilərlər. Yəni, belə bir olubdur. Mən şəxsən Zeydullayev Sultana görə çıxış eləmişəm ki, o uşaq içərdən çıxmalıdır. Çünki ola bilməzdi, mümkün deyil. Yəni, şərəfli Azərbaycan vətəndaşı necədirsə o uşaq da o cürdür. Həldən, başa düşdüm, qardaş, başa düşdüm. İndi 5 ildir mübarizə aparırıq, güya ki, bizə nəsə kömək edəcəklər, nə edəcəklər. Hikmət Həsənov niyə hələ çöldədir ki? Biz onu başa düşmürük. Şəxsən mən onu başa düşmürük. Niyə Hikmət Həsənov çiynində general rütbəsi daşıyır? Yəni, bugün Hikmət Həsənov sağdır, nəfəs alırsa, çiynində daşıqdır rütbəyə görədir. Düz. Niyə görə rütbə daşıyır? Onun rütbəsi niyə əlindən alınmır? Niyə həbsə tıxılmır? 5 ildir biz tankın qabağında əliyalın dayanmışıq. İndi dostlar,
Çox xahiş edirəm. Hamız eşitdiniz də. Deməli Tural Qocayev qardaşıyla belə bir ssenari uydurublar ki, güya içərdəşləri xilas eləmək üçün, onlara kömək eləmək üçün o vaxtı bu çıxış eləyibdi. Diqqətlə indi xahiş edirəm qulaq asın Tural Qocayevin çıxışına. Görün, o çıxışda kiməsə kömək etmək üçün bir kəlmə söz varmı? Sultan Zeydullayevin xeyrinə bir kəlmə varmı? Ümumiyyətlə, Tural Qocayevin bu çıxışından nə demək? Olar, yaxşı olar. Salam, hər vaxtınız xeyir olsun. Mən ilk öncə özümü təqdim edeyim. Qocayev Tural Məmmədoğlu. Mən bu sosial şəbəkələrə, bu internetlərə girib arada bir izləyirəm sosial şəbəkələrdə gedən videoları. Bu xidmətlə bağlı, dövlətlə bağlı. Mən bir videoya rast gəldim. Orada... Mən burada müraciət edirəm bu Şomxal Qocayevin Turalın dədəsinə, atasına Məmmədçiyə. Deyirlər ki, o müəllimdir. Diqqətlə qulaq assın. Görsün oğlunu bir müəllim kimi özü qiymət versin bu oğlunun bu çıxışına ki, bunun bu çıxışı kiməsə kömək eləmək üçündür, yoxsa şərlənib həbs edilənlərin həqiqətən vətən xaini olduğunu və hərbi prokurorluğun o işdə mələk olduğunu sübut eləmək üçündür. Oğlu bu nə məqsədini danışır? Bu Tərtər hadisələrlə bağlı, orada kimlərisə həbs olmağa, vətənə xəyanətdə təqsirkar bilinməkləri ilə bağlı bir video ilə rastlaşdım və orada bizim prokurorluq, hərbi prokurorluq orqanlarının, Müdafiə Nazirinin rəhbərliyinin bu kimi yəni əleyhinə çıxışlar oldu. Mən o çıxışlara qarşı, yəni qarşı çıxıram. Ona reaksiya bildirmək istəyirəm. Mən özüm orada həbs olunanların içində idim. Yəni 2017-ci ildə mən özümü həbs etmişdilər. Heç bir günahım olmadan, günahsız bir şəkildə tək məni yox, bir çox hərbi qulluqçuları saxladılar orada. Müəyyən əziyyətlər, işgəncələr, nə mümkün ki, erməniyə işləmək, xəyanət belə, amma onu yəni prokurorluq orqanları eləməyibdi. Bunu tam əminliklə mən sizə deyirəm ki, bunu prokurorluq orqanları eləməyib. Elə təxminən may ayının 11-i, 12-si hərbi prokurorun mavini Şəfaət müəllim ora gəldikdən sonra da bu işgəncələrə son qoyuldu və adam yalan danışır, çünki Şəfaət ora gəlib mayın üstündə, rəsmi olaraq istintaq başlayıb mayın üstündə. Sənədlər var, Bu araşdırmanı prokurorluq orqanları artıq öz üzərinə götürdü və prokurorluq başladı bunu araşdırmağa. Həmin araşdırmaların nəticəsidir ki, mən bugün sərbəst şəkildəyəm. Tək mən yox, bir çox tanıdığım yoldaşlar da, yəni orada həbs olunmuşdular, şər atılmışdı, ləkə atılmışdı, lakin onların da günahsız olduqları sübuta yetirildi və bugün hər bir kəs öz evində... Eşidisi də deyir ki, kimlərə şər atılmışdısa, onlar bəraət aldılar, evlərində oturublar. Tutulanlar, deməli, hamısı vətən xaini, baxın. İşində, gücündə, xidmətindədir. Yəni, həmin valideynlərə mən demək istəyirəm ki, günahsız yerə prokurorluq heç kimi tutmur. Orada mənim dindirən müstəntiqlərin adları çəkilibdir. Mən o müstəntiqləri tanıyıram. Yəni, heç bir işgəncə, heç bir təzik altında olmadan sərbəst şəkildə biz günahsız olduğumuzu dedik. O şəxslər də həmin bizim verdiyimiz izahatlara əsasən orada Ülvi müəllim, Emin müəllim, Hümmət müəllim mən dindirən, yəni məni iş istintak müddətində dindirən müstəntiqləri deyirəm, adları oradan eşitdim adlarını və mən o onların adını eşitəndən sonra məcbur oldum belə bir videonu çəkməyə ki, həmin insanlara biz borçluyuq bu günləri məcəl. Baxın, görün, adam özünə deyil. Bu videonu hansısa müstəntiqləri müdafiə eləmək üçün bu çəkib çıxış edir, yoxsa Sultan Zeydullayevi və yaxud da kimisə müdafiə eləmək üçün. Baxın. Təmiz adımız bizə qaytarılıbdırsa da bu günlərim biz xidmət yerimizdəyik, sərbəstdik, işimizdə, gücümüzdəyik və yəni həqiqətən də həmin vaxtı o bizə atılan ləkənin yalan olduğu, əsasız olduğu həmin şəxslər tərəfindən aparılan araşdırma nəticəsində sübuta yetirildi. Bugün biz sərbəstdik. Yəni günahsız yerə yəni heç kim həbs edilmir. Bunu mən tam əminliklə deyirəm. Əgər bu gün eşidirsiniz, günahsız yerə heç kim həbs olunmur. Əminliklə deyir ki, bu Sultan Zeydullayev kimdir bəs onda görəsən? Kimsə həbs olunubsa onun günahı var ki, həbs olunubdur. Yəni mən həmin valideynlərə buradan üst tutub demək istəyirəm ki, bu cür videoları Müdafiə Nazirliyinin rəhbərliyi haqqında və yaxud prokurorluq orqanları barəsində bu videoları çəkib bu internetə yerləşdirmək, əhalidə təxribat yaratmaq səhv. Dostlar, Tural bu çıxış edib 2019-cu ildə. Qardaşı ilə yeni versə telefonu 2023-cü ildə edib.
Kimsə bundan qabaq. Yeni şey fikirləşiblər ki, hərbi proqluğu bu da belə müdafiə eləsinlər. Ki, güya o vaxtı ona görə bu çıxı eləyirmiş ki, bu çıxışı. Hərbi prokurorluq içəridə olanlara kömək eləmək istəyirmiş. Fikir yönətmək kimi bir məqsədlərə nail olmaq lazım deyil. Bir səmimi şəkildə əgər həbsdədirsə, evlatlarınız yəqin ki, onlarla görüşürsünüz. Yəqin valideyninizsiz, sizə yalan danışmazlar. Bir söhbət aparın, baxın. Yəni, nəsə sübut olunmasa, kimisə günahı olmasa, o həbsdə olmaz. Əgər günahsız adam həbs olunardısa, bugün mən də həbs olardım. Bugün mən də azadlıqda məhrum edilərdim və bir çox yoldaşlar, hərbi qulluqçular tanıyıram ki, onlar da həbsdə olardılar. Amma həbsdə deyirlər, yəni aparlar. Mən özüm bir aya yaxın orada saxlanılmışam bu işlə bağlı. Araşdırma aparılıb, yəni heç bir prokurorluq orqanı tərəfindən təzyiqə məruz qalmamışam və bugünkü gündə yəni günahsız olduğum sübut olundu. Heç bir aya yaxın müddət ərzində mən orada qaldım və sərbəst buraxdılar, xidmət yerimə qayıdıb xidmətimi də davam etdirirəm. Yəni yoldaşlar da, bizi tanıyan şəxslər də bizim barəmizdə həqiqətən də bunların şər, böhtan və yalan olduğunu gördülər, inandılar. Həm rəsmi şəkildə, həm də ki, sərbəst qaldığımızı görüb və bunun yalan olduğunu hər bir kəs gördü. Və biz bunu sübut etməyimizi, biz sübut etmədik. Yəni bizim günahsız olduğumuzu, prokurorluq, o adını çəkdiyiz, o müstəntiqlərin hesabına sübut olundu. Mən həmin valideynlərə demək istəyirəm ki, əgər yəni bugün sizin hansı birinizin evladı həbsdədirsə, onun nəsə bir günahı var, nəsə bir səhvi var, o sübut olunub ona ki, o həbsdədir. Yəni günahsız yersiz yerə heç kimi həbsdə saxlamazlar. Bunu tam əminliklə sizə deyirəm. Yəni bu cür videoları yayımlamaq, prokurorluq orqanları haqqında, Müdafiə Nazirliyi barəsində bu cür videolar yaymaq, bu yaxşı bir əməl deyil. Yəni bugün fakt bu hər iki qurum, hər iki güc strukturu dövlətin mənafeyinə xidmət edir, bu bayrağın dalğalanmağı üçün xidmət edirlər və bugün biz düşmənimiz var, düşmənimizlə mübarizə aparırıq. Yəni daxildə bu cür təxribat yönümlü videoların çəkilib sosial şəbəkələrə qoyulmağının mən bu ölkənin bir vətəndaşı kimi, bir hərbi qulluqçusu kimi tam şəkildə əleyhinəyim. Yəni bu cür videoları yığışdırın. Olmaz. Mən həmin müstəntiqləri tanıyıram, prokurorluq orqanının tam ədalətli şəkildə, yəni araşdırma aparmaqlarının mən özüm canlı şahidi olmuşam. Əgər onlar düzgün araşdırma aparmasaydılar və günahsız yerə kimlərisə həbsə atmaq onlara lazım olsaydı, vacib olsaydı, mən də bugün həbsdə olardım, bir çox yoldaşlar da həbsdə olardı. Yəni bugün biz hamımız sərbəstik və bu videonu izləyəndən sonra bir-birimizdən əlaqə saxladıq. Hətta mənə bir yoldaş zəng elədi ki, belə bir yazı yaz, YouTube-da belə bir video var. Bax gör orada bizim prokurorluq orqanları, müstəntiqlərimiz barəsində nələr deyirlər. Yəni tanıdığımız şəxslər, mən adlarını qeyd elədim ki, Ülvi müəllimin, Emin müəllimin, Ümmət müəllimin. Yəni o şəxslərin adının burada çəkilməyi, bu cür çəkilməyi düzgün deyil. Yəni fakt o insanların apardığı araşdırma nəticəsində bizim günahsız olduğumuz sübut olunur. Tək bizim yox, 100 nəfər, nə qədər, bir çox yoldaşların günahsızlığı sübut olunur və bugün onlar hamısı sərbəst şəkildə, indi xidmətdə olanlar da var, xidmətdən təxris ehtiyata bıraxılanlar da var. Amma hamısı azadlıqdadırlar, yəni heç biri həbsdə deyirlər. Günahsız olduqları hər bir kəsə sübut olundu və onlar haqqında səhv fikirdə olmalarını, yəni sübuta yetirilməyi, bugün düzgünlüyə çıxarılmağı elə prokurorluğun apardığı obyektiv araşdırmaya əsaslandı. Obyektiv araşdırma nəticəsində də sübut olundu ki, mən və mənim kimi bir çox hərbiçilər günahsızdır və biz bugün çoxumuz öz xidməti yerimizdə xidmətimizi davam etdiririk. Mən həmin valideynlərə demək istəyirəm ki, əgər bugün kimsə həbsdədirsə, həbs olunubsa da onların nəsə günahı var və o sübut olunubdur. Yəni günahsız yerə, yalan yerə, kiməsə eşidirsiniz də dostlar. Diqqətə bir də qulaq asın. Və biz bugün çoxumuz öz xidməti yerimizdə xidmətimizi davam etdiririk. Mən həmin valideynlərə demək istəyirəm ki, əgər bugün kimsə həbsdədirsə, həbs olunubsa da onların nəsə günahı var. Və o Sultan Zeydullayev həbs olunanların arasındaydı o vaxt. Hə? O sübut olunubdu. Yəni günahsız yerə, yalan yerə, kiməsə həbs verilmir, kimsə həbsə atılmır, kimsə hansısa üstünə hansısa ləkə atılmır. Əgər kimsə orada şərə böhtənə düşən hərbi qulluqçular var idi, biri də mən idim və günahsız olduğumu sübuta yetirilməyə yenə də qeyd etdiyim kimi prokurorluğun apardığı araşdırma nəticəsində oldu.
Yani onların apardığı araştırma ilə biz bugün azadlıqdayıq, xidmətimizdəyik və yenə də dövlətimizə, xalqımıza xidmət edirik. Turalın çıxış eləməsinə başlıca səbəblərdən biri, təkrar ona bir də cinayətçi açılmasın da, bezbax yazıq. Bildiniz necə? Təkrar ona bu giy-giy mövzulara görə cinayət. Yəni, bunlar necədir, Qurban müəllim? Deyir, gəl bura, davam edin, oxu bunu, danış. Şöyə. Bu, Şamxa Quzeyevin əvvəl dediyi vəsiyyədi dostlar. Ki, qardaşımı şantaj eləyib, çıxış eləyiblər. Bu 2000 o vaxtı 19-cu ildə danışığım deyirdi. 2021-ci ildə bu çıxış eləyib mayanın 5-ində, 21-ində. Düzdürmü? 2023-cü ildə adamlar yenidən bir təzə versiya kəşf edildi ki, Sultan Zeydullayevi xilas eləmək üçün sərdəşləri görə buraxdırmaq üçün hərbi prokurorluğu müdafiə eləmək lazımdır. İndi buradan dostlar bizim efir vaxtımız bitir. Çıxartdığımız iki nəticə var. Bir, necə olur ki, vətəndaş, Azərbaycan vətəndaşı, Azərbaycan zabiti bu formada təkrar-təkrar sındırılır, alçaldılır. Adamın kiliyi tamamilə əlindən alınır. Ləyaqətini tapdalayıblar bu Tural Qocayevin. Eləcə də qardaşı Şamxalın. Niyə bu adamlar hərbi prokurorluğu müdafiə edilmək? Niyə? Ha, bunların arasında qaladılar, ya bunlar? Niyə? Çünki mən İlham Əliyev istəyirəm, buradan eşitsin. Dövlət belə idarə olunmaz. Əgər cinayətkar adam bugün də hərbi prokuror vəzifəsini daşıyırsa, bu istintaq düzgədəsi deyil. Bu məhkəmələr düzgədəsi deyil. Özü də Allah təmin, dostlar. Adamlar bu qədər sındıracaqlar. Adamın imkanı var. Adamın sərayəti var. Bu iki qardaş faktik olaraq Xanlar Vəliyevin qurbanlarıdır. Bu rejimin qurbanlarıdır. Amma bu da ikinci bir sual var. Niyə bəs Neymət Məhərrəmovu, niyə Şəhriyarı, niyə Vaqif Abdullayevi, niyə başqalarını belə alçalda bilmirlər? İkinci səbəb isə Qozeyevlərin valideynlərindədir, Məmmək kişidədir, o dədəsində. Dədəsindədir. Övladlarına düzgün kişilik tərbiyəsi verməyiblər. Əgər düzgün tərbiyə versəydilər, bu günləri Şamxa Qozeyev bizi söyməzdi. Ki, dədəsini söyərdi ki, ay filan filan, sən niyə bizi kişi kimi böyütmədin ki, biz bizim başımıza oynasan bu gədələrin qabağında belə alçalırıq. Bu bizim millətin, dövlətin, əzəmətənlər ümumi iki böyük problemidir. Ailə tərbiyəsi və dövlətsizliyimiz. Gecən xeyirə qalsın. Sabah saat 21:00-da görüşmək ümid edirəm. Sağlıqla.